öz dövlətlərini yaratma xəyalları ilə yaşayan ermənilər Rusiyanın kurort bölgələrindəki yaşayış məntəqələrinin adlarını özlərinə uyğun şəkildə dəyişdirməyə başlayıblar. Bunu TikTokda yaymadıqları videoda sübut edir. Görüntülərdə bir erməni telefonunun kamerası ilə erməni və rus dillərində yaşayış məntəqələrindən adı yazılmış bir lövhəni çəkir və arsızlıqla Ermənistanda deyil, Rusiyada olduğunu deyir. Elə bilirsiniz ki, mən Ermənistandayam. Xeyr, mən Rusiyanın cənubundayam. Rostov vilayətində, Yasnikovski rayonunda, əsasən Ermənistan vətəndaşlarının yaşadığı Çaltır kəndindəyəm. Budur, artıq erməni dilində yazılar qoyublar. Bu yaxşı xəbərdir deyə həmin şəxs bildirib. Videonun müəllifi qeyd edir ki, bu cür işarələri tezliklə əhalisinin əksəriyyətinin erməni olduğu ANAPA, Soçi və Rusiyanın digər bölgələrində görünəcəyinə qətiyyətlə əmindir.